Quba şəhər Azad Məmmədov adına 2 saylı təbiət fənləri təmayülü məktəblisi özünün istedadlı şagirdləri ilə birgə rayonun təhsil sahəsinə uğur qazandırmaqda davam edir. Hər il olduğu kimi bu ildə liseyin uğurları az olmayıb. Elə liseyə daxil olanda liseyin dəhlizindəki şagirdlərin əl işlərindən ibarət müxtəlif mövzulu sərgilər burada təhsilin yüksək göstəricisindən xəbər verir. Belə ki liseyin şagirdlərinin çoxu artıq ali məktəblərə qəbul imtahanlarının birinci mərhələsində 600-dən çox bal toplayıb. Şəkillərə şərəf lövhəsini bəzəyən istedadlı şagirdlər nəinki hazırlaşdıqları qruplar üzrə müvafiq fənlərdən, həmçinin dərs ili ərzində bütün fənlərdən əla qiymətlər alaraq dərs proqramını mükəmməl mənimsəyiblər. Təbii ki, bu işdə liseyin təcrübəli müəllimlərinin də böyük rolu var. Bunu onlar da dedilər, istedadlı məzunlar. Dərslər mütəmadi hazır oldu və nəticəsini görmüşəm. Buna görə də başda müəllimlərim və valideynlərim olmaqla mən bu səviyyəyə gəlib çatmağımda əmək keçən hər bir kəsə öz təşəkkürümü bildirirəm və qəbul imtahanında birinci qrup üzrə Azərbaycan bölməsində 601 bal yığmışam. Dördüncü qrup üzrə 592 balla qəbul olmuşam. Buna görə də bütün müəllimlərimə təşəkkürü bildirirəm. Təhsil aldığım müddətdə dərslərimə mütəmadi hazırlaşmışam və bu nəticəni əldə etmişəm. Qəbul imtahanında 668 bal toplamışam birinci qrup üzrə və buradan bütün valideynlərimə və müəllimlərimə hamısına öz təşəkkürümü bildirirəm. İnşallah ikinci qəbul imtahanında 700 bal yığmağı planlaşdırıram. İxtisas seçimi olaraq da Bakı Əliyyət Məktəbini seçəcəm. Bu il qəbul imtahanında 4-cü qrup şagird olaraq iştirak elədim və 584 bal toplamışam və üzərimdə əməyi olan bütün müəllimlərimə özlərini təşəkkürlərimi bildirirəm. Liseyin şagirdləri il ərzində Respublika üzrə keçirilən müxtəlif fən olimpiadalarının iştirakçısı olaraq uğurlar qazanıblar. Respublika fən olimpiadalarında coğrafi üzrə 3 medal qazanmışam. Ondan sonra Əlaçı televiziya, məktəblər üçün televiziya yarışma qalib olmuşam. Məktəbdə də ilin şagirdi seçmişəm. Bir sıra uğurlarım olub. Keçən il yayda keçirilən riyaziyyat məntiq üzrə 3-cü fən müsabiqələrinin final mərhələsində birinciyə tutdum. Bundan əvvəl də idman üzrə bir sıra uğurlarım olmuşdu. Kickboxing üzrə 3, muaytay üzrə də bir dəfə Azərbaycan çempionu olmuşam. Bu artıq bununla bir yerdə 5-ci dəfə idi ki, Azərbaycan çempionu oldum. Uğur üçün çox çalışmaq lazımdır. Liseyin təcrübəli müəllimləri təhsilin inkişafında göstərdikləri xidmətlərə görə dəfələrlə Təhsil Nazirliyi tərəfindən təşəkkürnamələr alıblar. Liseyin belə təşəkkürnamə alan müəllimlərindən olan Gültəkin Cəfərova liseyin uğurlarından danışarkən qeyd etdi ki, liseyin müəllimləri istər paytaxt, istərsə də rayon məktəblərində müasirələrlə çıxış edirlər. Mən bu ilki uğurlara başlamamışdan əvvəl bu saat əlimdə çox sevindirici bir halda təşəkkürnamə var. Nazirlik tərəfindən göndərilmiş şagirdim Nurhana görə. Ötən il o riyaziyyat məntiq fən müsabiqələrinin 3-cü fən müsabiqəsində birinci yeri tutdu. Buna görə sağ olsunlar qiymətləndiriblər, müəllimi kimi mənim üçün təşəkkürnamə göndəriblər. Amma bu ilki uğurlarımıza gələndə bu ildə uğurlarımız çoxdur. Bu ilki məzunlarımızın 36 nəfəri artıq ali məktəbə qəbul olub. Bunlardan 2 nəfəri 600-dən yuxarı, 4 nəfəri 500-dən yuxarı, 15 nəfəri 400-dən yuxarı bal toplamış. Ümumilikdə 260 baldan yuxarı 36 şagirdimiz ali məktəbə qəbul olunub. Özüm üçün sevindirici haldır. İndi ikinci mərhələmiz də var. Ümid edirik ki, uğurlarımız bir az da çox olacaq. Bu il bir şagirdimiz də 10-cu sinif şagirdi Şuməmmədov Əfsan. Coğrafi fənn üzrə Respublika Olimpiadasında 3-cü yeri tutub. Bu da bizim uğurlarımızın bir daha sübutudur. Bir müəllimimiz də müəllimlər üçün verilən mühazirələrdə yer qazanıb. O da Bakıya dəvət alıb. O həmin mühazirə ilə Bakıda 132-134 saylı məktəbdə çıxış edəcək. Mühazirəsi tədris prosesində müasir texnologiyanın tətbiqi ilə bağlıdır. Müəllimimiz Gülnar Əliyeva o müsabiqədə çıxış edəcək. Bu da mənim üçün bir daha sevindirici haldır ki, həmin Gülnar müəllimə də mənim şagirdim olub.
Liseyin dəhlizində şagirdləri motive edən bir kompozisiya diqqətimizdən yayınmadı. Burada lise bir bar verən və sinifləri ilə ucalan qollu budaqlı ağaca bənzədilmişdi. İbtidai siniflər daha gənc ağacın budaqlarını, yuxarı siniflər isə böyük bir ağacın budaqlarını bəziyib. Demək ki, bir məktəb istedadlı şagirdləri ilə ucalırsa, bu məktəb bir rayonun təhsilinin uğuru deməkdir. Qədim Mədəniyyət və Təfəkkür Mərkəzi Qubaya da belə təhsil ocaqlarının bol olması yaraşır.